yo tengo, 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 tengo tus caricias. Yo tengo, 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 papi chulo, come with me. Tengo, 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 tengo tus caricias. Yo tengo, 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 let me baby me, papi. Akşamınız xeyir olsun, əziz tamaşaçılarımız. Dünyanın izlədiyi lider telekanalının efirində mən Murad Arifin təqdimatında solo başladı. Solo musiqi dilində danışır və biz verilişimizlə çalışırıq ki, musiqinin bütün cərəyanlarını, bütün istiqamətlərini əhatələndirək və daha böyük üstünlük veririk yeni səslərə, gənclərə. Hansıların ki, ifalarında çox böyük ümid var. Hansıları ki, həm ifaları ilə, həm söhbətləri ilə və ümumiyyətlə bizim üçün çox maraqlıdırlar. Son bir il yarım ərzində mənim diqqətimi bir xanım çəkdi. Olduqca yaraşıqlı, səhnəyə, efirə yaraşan və xoş səsi ilə artıq tamaşaçı kütləsini toplaya bilib. Düşünürük ki, bugünkü solodan sonra onu daha çox tanıyacaqlar və daha çox sevəcəklər. Qarşılayın, ecazkar Rilaya. Is really I've got to keep you peace in every way I can. Gonna give you all of me as much as you can stand. Make love to you right now, this all I want to do. I know you need it, boy, and I know we know it's the cause. 'Cause I found what you want in searching for. I don't have to look no more. And all of my days I hope and I pray for someone just like you to make me feel the way you do. I'm never, never gonna give you up. I'm never really gonna stop. Not the way I feel about you, baby, I can't live without you. I'm never really gonna dream. Just with your same I sing. I'm gonna hear our ear with you. Do all the things you want. Say, oh my dear, I'll be right here until my dying day. I don't know just how to say all the things I feel. I don't know that I love you so much gives me the such as well. 'Cause I found what you want in searching for. Here I think my dear, I don't have to look no more. And all of my days I hope and I pray for someone just like you to make me feel the way you do. Never, never gonna give you up. I'm never really gonna stop. Not the way I feel about you, baby. I can't live without you. I'm never really gonna quit. Just with your same I stay. I'm gonna hear our ear with you. Do all the things you want me to.
we're gonna give you a Barry White, Liza Stanfield ve Miss Rilaya. Hoş geldi. Sefa getirdi. Miss yoksa Mrs. daha doğrusu. Herhalde bilmem siz bilirsiniz. Rilaya buyur eyleş. Rilaya'dan bir yerde Zehra Bedelbeli de konağa gelirdi. Hoş gelmişsiniz güzel hanımlar. Necəsə adam ürəyi açılır. Çok sağ olun. Yox. Güzel hanımlar, yaraşıqlı hanımlar, zövqlü ifa və istiradlı bəylər. Hoş gelmişsiniz hər biriniz. Necəsiniz? Salamlayın bir tamaşaçıları. İncə Rilaya başlasın. Biz əlayıq. Hə. Yaxşısınız. Hər şey yaxşıdır, əladır. Əhvalınız yaxşıdır mı? Bəli, əla. Səs işləyir mi bugünləri? Bugün işləyir. Əsas olan insanın keyfi yaxşı olanda ifası da ürəkdən olacaq. Yaxşı hazırlaşmışsınız mı bugün? Bugün nastroyeniye bombadır, ona görə. Oo, süper, nastroyeniye bombadır. Zəhra, mən səni sandıram, bizim əzizimiz Zəhra. Peşəkar fortepianoçu, şairə, Azərbaycan Avrovision'da musiqi koordinatoru. Azərbaycan adından Avrovision'un musiqi koordinatoru. Hamısını düz dedin mi? Nəsə unutdunmu Zəhra? Bence çok bence şey unuttum. Bence bu kifayetti. O kadar sahelere ehat edir ki Zehra'nın faaliyeti. Ben için çok hoştu sizi bugün görmek verişimde. Çok sağ olun. Zehra ve Rilaya, bu günleri ikinizi bir arada təqdim eləmək təsadüfü değil. Ben bir şey deyim, her halde üzüm aya doğru gedir. Artık fevral ayıdır ve bize de tamaşaçılar ülkenin musiqi cəmiyyətindən tutmuş adi insanlar da herkes maraqlanır ki Avrovision'da ne var ne yok, bu il neler gözlüyür ve biz niye öz namizədimizi artık söylemirik, geciktiririk mi, geciktirmirik mi? Bu barədə danışacağıq ve elbette ki Rilaya'nın yaracılıq planları hakkında. Rilaya, açığın deyim, çok hoştu mənə səni görmək. Və səhnədə formatlı, zövqlü, fərqli insanları görmək doğrudan da sevinir. Çünki Azərbaycan səhnəsi daha çox biraz monotonluğa meyillidir. Hamı eyni janrdadır, hamı eyni cüz saçını darır, hamı eyni mahnıları oxuyur. Bəsdir, artıq fərqlilik lazımdır. Barry White repertuarı çətin olmadı sənə? Məncə yox. Çünki bu mahnı mənim anam mənə tövsiyə edib, məsləhət görüb. Məsləhət görüb və 2 il bundan qabaq. Amma sən 2 il sonra oxumusun. Bəli, 2 il sonra oxumuşam. Salamlıyorum burada Rilayan anasında. Bir yerdə işləyirsiniz deyəsən Zəhra, düzdür mü? Bəli, bəli, bir yerdə işləyirik. Yəni, prodüser də deyə bilərik sizə. Yəni, Rilaya layihəsini irəli aparan bir insan. Bəli, çünki əslində Rilaya bizim birinci böyük səhnə layihəsində iştirak eləmişdi. Xatırlayırıq. Və çox uğurla orada iştirak elədi, amma hansısa yəni ki, pillədən yuxarı keçmədi. Sadəcə, çünki orada çox peşəkarlı gənclər var idi. Və ondan sonra Rilaya mənə müraciət etdi ki, mən istərdim səninlə işləmək. Mən də dedim ki, çox yaxşı, mən də istərdim. Çünki hamı sənə işləmək istəyir. Niyə məsələn Rilaya'yla çalışmaq istəyir? Çünki mən belə deyim, ən əsas istək çox böyükdür. Səhnə istəyi yəni. Səhnə istəyi və əlbəttə ki, istedadı var, əlbəttə ki, xarici görünüşü, istedadı, öz zövqü, hər şey bir yerdə bir-birini tamamlayır. Və çox böyük istək olmalıdır. Sən də bilirsən, Murad, ki, səhnə ən əvvəl insandan bunu tələb edir ki, insan səhnəyə tam özünü həsr etsin. Yəni, səhnə üçün doğulduğunu ispat eləyə bilsin. Bəli, bəli, mütləq. Və mən bu şəxsdə, bu istedadlı xanımda bu keyfiyyətləri görürəm və inanıram ki, bu keyfiyyətlər onu daha böyük səhnələrə çıxardacaq. İnşallah. Rilaya ilə etiraz eləmişsə, biraz yaxından tanış olardıq. Yəni, istəyərdim ki, biografiyasını desin. Necə bir ailədə doğulub, harada doğulub, hansı şəhərdə? Necə bir tərbiyə alıb? Musiqiçilər vardı mı ailədə? Danışardım biraz özün barədə, zəhmət olmasa. Mən Bakıda anadan olmuşam. Aha. Mənim anam musiqiçi idi. Skripkada. Aha, skripka yapacaq. Bəli, skripkada çalmışdı. Asav Zinalı qutardım o məktəbi, bəli. Sonra mən də uşaqlıqda istədim skripkada çalmaq və piyaninada və çaldım. Alındı yəni? Bəli, 8 il piyaninada oxumuşam və skripka ancaq 4 il. Yəni, sən həm piyanistsən, həm də skripka ifaçısın. Bəli, amma ki, indi əlbəttə ki, mən çalmıram. Bəli, mən seçdim. Niyə müğənnilik? Misal üçün, özvü skripkada sınadın, fortepianda sınadın. Sənin içində olan nə səni vadar edirdi ki, yox, əlimə mikrofon götürüb oxumalıyam? Mən uşaqlıqda həmişə oxumuşam. Whitney Houston, Mariah Carey oxumuşam. Qonşuların başı gedir uşaqlıqdan yəni. Bəli, mən və hamı mənə deyib ki, sən mühənni olmalısın.
olmalısan. Mən uşaqlıqda əlbəttə ki inanmırdım və fikirləşmədim mühənni olmaq. Çünki istədim Bakı Dövlət Universitet qutarmaq, hüquq fakültəsi, belə də qutardım. Sən həm də hüquqşünassan, görürsən cəhətləri gənclərə. Və sonra 3 il bundan qabaq, böyük səhnədən sonra уже fikirləşdim ki, yox, mühənni olmaq istəyirəm. Nə o qərarı sənə məcbur etdi ki, ilk ciddi addım, başa düşürəm, uşaqlıqda arzular filan, amma ilk ciddi addımı atmağa, yəni ilk ciddi addımın böyük səhnəyə gəlişin idi mi? Yoxsa ondan əvvəl artıq ciddi-ciddi işlər görürdün, düşünürdün? Belə gülməli hadisə olmuşdu. Mən karaoke-də olmuşam və hansısa mahnı ifa eləmişəm və bir qadın yaxınlaşır və deyib ki, yox, siz oxumalısınız və Eurovision-a gedin. Və çox sözlər o deyib, ona görə mən... Böyük səhnəyə üst tutun. Yox, sən ilk ciddi addımın sayıla bilərmi? Yəni, ilk dəfə müğənni kimi səhnəyə atdığın ilk ciddi addım böyük səhnəyə gəlişin oldu. Ancaq böyük səhnəyə. Böyük səhnəyə də düşün, orada artıq hər şey həll olunubdur. Sənə vəzifə xoreograflar rəqsdə quracaq, sənə referans seçəcəklər, saçı da düzəldəcəklər, sənə obraz da verəcəklər, sən Beyoncé-san yox, sən Rihanna-san yox, sən Rilaya-san. Əslində, Rilaya belə deyək, adı biz böyük səhnədən sonra təxəllüsdür. Biz böyük səhnədən sonra seçdik. Niyə Rilaya? Çünki... Nə deməkdir Rilaya? Rila əslində heç bir məna daşımır o söz. Sadəcə mən fikirləşdim ki, xanımın adı Valeriyadır və Valeriya adı artıq bizə... Biz eşidəndə Valeriya, artıq Rusiyada belə var müğənni və istədik nəsə... Qəşən düşünmüşsünüz onu. Nəsə xüsusi onun adı olsun. Tam razıyam. Deyirlər, insan adın dəyişəndə həyatında da nələrsə dəyişir. Nə dəyişdi sən həyatında? Sən Rilay olandan sonra? Hər şey dəyişdi. Hər şey? Hər şey dəyişdi. Bəs nə dəyişmədi? Nə həminki qaldı? Mən. Sən, ay, nə gözəl cavab. Rilaya-dan növbəti mahnını alaq. Özlə icazə verin, o mahnını mən təqdim edim. Əziz tamaşaçılar, hal-hazırda əziz dostum Emin Kəriminin yazdığı saf kompozisiya səslənəcək. Sözləri kimindir, Zəhra? Mənim. Sözləri Zəhra Mədəlbəylinin, musiqisi Emin Kəriminin. Mahnı belə adlanır, saf oxuyur Rilaya. Buyur. Uzağa qaça bilsəm Sənin səsinə gəlsəm Əllərini tuta bilsəm Tapa bilərəm ruhumu Mən Hidirilmiş sevgimi Sakit olsam Temiz külken Tapabilsem izler için Sözsüz susarım Sandım ama
Teşekkürler. Rıla'ya çok sağ ol. Rıla'nın ifasında saf manası. Ve işten sonra bilirim her zaman sosyal şebekede mi yazdılar. Konağızın okuduğu dördüncü mahın nece adlanırdı? Onu hardan tapabilirim. Var internette. İnternette YouTube'da var. YouTube'da da klip var. Böyle var. Rıla'ya saf. Sözleri Zehra. Musiksi Emin. Emin Kerim'e çok sağ ol Emin. Doğrudan. Ben mana açığını demiştim. YouTube'da klipini de izlemiştim. Mene bir o kadar tesir edemedi ne kadar ki. Ta ki Rıla'ya sahnede bunu okuyordu. Sizi komente ben... Gördüm. Ben obisi mahnıya koment etmiştim. O obisi. Biraz sonra olacak. Gibi yazdım. O da klipi de var. Klipin takdim edilecek bugün. Mütlek. Getirmişsiniz mi? Bugünler Mütlek. İlk defa olarak, TV'de ilk defa olarak, düz değil mi? TV'de ilk defa olarak Rıla'nın yeni klipini görecek. İkinci klipini görecek. Zehra, sen benim olmasın, bir öz təcrübənlə bölüş, başıma gələnlərdən biraz bizə danış, niyə görə, nədən gedir söhbət? Mən özüm də musiqi sahəsindəyim və mən bilirəm ki, bir balaca firma varsa, bir balaca keyfiyyət varsa, bir balaca qərbə meyillik varsa, bir o qədər də qısqancılıq var. Yəni, efirlərdən biz bu şeyləri az eşidirik, efirlərdə biz bunu az görürük, insanlar daha çox meyillidirlər, çox milli və daha şərq mahnılarına. Bilirəm ki, çətindir bu formatda müğənnini irəliyə aparmaq. Amma de görüm, sən danış görüm, hansı çətinlikləriniz var? Rıla'ya layihəsini daha populyar etmək üçün qarşında duran hansı çətinlik var? Bu arada danış. Mən belə deyərdim ki, qısqancılıq ola bilsin var, əlbəttə ki, o olur. Biz sadəcə ona fikir vermirik. Çünki biz öz işimizlə məşğuluq və Rıla'ya öz işi ilə məşğuldur, mən öz işi ilə. Yəni ki, o oxuyur, o musiqiçilərlə, çox yaxşı musiqiçilərlə ifa edir, məşqlər edirlər. Sən təşkilatın məsələləri qayda salırsın. Mən təşkilatın məsələlərə baxıram və hansısa məsləhətlər görürəm, bu mahnılar olsun, o mahnılar olmasın, ya da, yaxud xarici görünüşlər. Belə bir obraz olsun və s. Bəli, bəli, mütləq. Amma çətinlikləriniz nədir? Nədir çətinlik? Çətinlik ondadır ki, əlbəttə ki, televiziyalar daha üstünü verir. Həm məşhuradlara artıq özlərini təsdiq edən də müğənnilərə, həm də ki, yəni ki, misal üçün mənim üçün solo verilişi doğrudan da çox çox dəyərli verilişdir. Çünki doğrudan Murad üzrə demək olmasın. Amma solo verilişində mən özüm də baxmışam bir-iki dəfə, çox baxmıram, əlbəttə ki, vaxtım olmur. Amma görmüşəm ki, maraqlı ifaçılar olur. Doğrudan da həm başqa verilişdə olmayan, həm çox televiziyada olmayan insanlar olur. Hansılara ki, çox maraqla baxırsan. Biz çalışırıq buna. Biz bunu... Amma demək, kanallar əməkdaşlıq eləmir yeni adlarla. Eləyir, əlbəttə ki, bütün çox kanallarda eləmir. Dostlarımız da var, çalışırlar, çağırırlar. Amma belə də çox olmur. Çünki insanların, kütlənin istədiyi musiqi başqa musiqidir. Bu aydın. Bu dəqiqə mən deyə bilərəm ki, təəssüf hissi ilə bunu deyəcəm. Çünki əlbəttə ki, milli musiqimizə dəyər verməliyik, hörmətlə yanaşmalıyıq. Klasik musiqi öz yerində, amma bizdə müasir musiqi artıq müasirləşməlidir. Biz hansısa pillədə qalmışıq və o pillədən
yuxarı necə getmirik. Necə olacaq bunun axı? Yaxşı olacaq inşallah. Çünki biz çalışmalıyıq, bir-birimizə dəstək olmalıyıq. Bax, bir tək rilaya deyil. Misal üçün, böyük səhnədə sən bilsən ki, keçən il ikinci buraxılışında mən özünün münsifiyyətdə oldum. Orada rilaya ilə paralel olaraq çoxlu səslər var idi. Mən istəyirəm bu insanları gündəmə gətirək. Mütləq. Amma mən tək bacarmıram. Yəni, sonra mən də tək bacarmıram. Sən də tək bacarmırsan. Ona görə biz birləşməliyik və bu insanlara həm fürsət verməliyik, həm onlara dəstək olmalıyıq və mən öz adımdan deyə bilərəm ki, mən bacardığım qədər çalışıram onlara dəstək olum. Həm Rilayadır, həm misal üçün Erkin Osmanlı çox gözəl, çox qəşəng ifaçıdır. Haradadır Erkin? Erkin bizimlədir, mənimlə çalışır artıq. Niyə gizlətmirsən? Hələ ki, birazdan mütləq çıxacaq. Misal üçün... Elvin Babaşov, o da Rilayana olmuşdu. Bütün orada çox uşaqlar var idi, doğrudan da istedadlı və onlara dəstək olmalıyıq biz. Amma sən razı deyilsənmi bir şeylə, razılaşmaya da bilərsən. Sənə gəlmir ki, misal üçün adın çəkdiyimiz uşaqların özlərinin də canında o yangı yoxdur biraz. Ki, məni göstərsinlər, mən hər yerdə səsim gəlsin. Qorxurlar. Qorxurlar ondan ki, misal üçün, ki onları başa düşməyəcəklər. Ha, bu var. Ki, hansısa, bu var. Misal üçün, Erkin onun çox özünə məhsus dəsti var. Yəni ki, həm özü... Fərqi dünyası, həm özü bəstəliyir musiqini. O, misal üçün, hansısa tədbirə gedəndə və alqış səsi almayanda artıq o istedad sönməyə başlayır. Və o mütləq ruhlanmalıdır və bizdən, tamaşaçılardan mütləq ruhlanmalıdır. Mən bir şey də vurğulamaq istəyirəm. Bizdə insanlar çoxsu müğənniləri toylarda, tədbirlərdə görür. Təbii. Və orada əlbəttə ki, çoxsu oynayırlar da müğənni oxuyanda, əl çalmırlar. Ona da görə bizdə əl çalmaq qabiliyyəti, mədəniyyəti yoxdur. Amma mən buna çox zəif, çox belə pis yox, baxıram. Yox, zəifdir, hə. Zəifdir. Yəni ki, var belə də, haradasa 3 saniyə əl çalmaq. Hə, hala xatirin qalmasın, hə. Sağ ol. Oxudur. Amma bu düzgün deyil, çünki insan səhnəyə çıxanda o enerji bəxş edir. Və o enerjini geri almalıdır. O geri almayanda əlbəttə ki, o təəssüf hissi ilə çıxır gedir və artıq səhnəyə istəmir çıxmaqlar. Soyuyur. Əlbəttə gəlin bu təəssüf hissini saxlayaq, musiqi hissinə keçin. Mütləq. Rilaya bizim üçün nə oxuyacaq növbədə? Təqdim eləsin, sonra oxusun. Hə, repertuara nə gəlir? Baxarsınız. Pipitr lazımdır mı sənə? Yox, o zaman Rilaya növbəti masını ifa edir. Tried to make me go to rehab, but I said no, no, no. I rise up being at home with the rain. I ain't got 70 days. 'Cause there's nothing you can. I said no, no, no. Yeah.
tried to make me go to rehab, but I said no, no, no. Yes, I've been black, but when I come back, you know, no, no. I ain't got no time. And if my daddy sings some of mine, they tried to make me go to rehab. Teşekkürler. Back to Black albumundan da sever misin? Amy Winehouse ve onun repertuarından Rehab. Eleşme, ele, o bizim mikrofonu götür ve seni müşahit eden bu ansamblın adı var mı o grupun yeri gelmişken? Grupun adı yoktu mu? Ad var mı? Var, Fusion Band. Fusion Band. Fusion Band. Milli adlardan istifade edebilirdiniz misal için. Ne bileyim olur da ha? Yok. Ama Fusion Band. Olur ama bu Fusion daha çok Band. Esad ki ad musiki ifetiler musiki uygun olsun. Fusion Band hoş gelmişsiniz dostlar. Bir bir kimden başlayırız? Biraz arkaya çekil ve oradan takdim eleginden bir bir bizim operatörlerimiz de hazırlaşsın. Ha. Demeli piyanist Amil'dim. Amil. Çok güzel piyanisti. Onu çok beğenirim. Hem de benim dostumdu. Bizim de dostumuz da artık demek. Bəli. Bas gitarı Salih. Salih. Bəli. Bəli. Barabanşik Ramin. Ha. Baraban esas diyor. Truba. Truba İlgar. Truba. Sen sayende bugün her şey ayarladı. Truba değil. Ve? Ve gitara Yigit. Yigit. Bizim Türk arkadaşımız. Belki bir tane de mahnı okuyasam. Yeri gelmişken bir işim. Barry White'dan başladık. Ben benim ki sen repertuarında Liza Stanfield'dan daha bir mahnı var. All around the world. Onu okuyarsan var, bizim var. İçin? Hayş eder mi onun için sana? Hayş eder o zaman. Sen mikrofonu götür ben de fitre veririm. Liza Stanfield repertuarının solo devam ederiz. Tamaşaçılar kanal değişmeyin. Gitti. I don't know where baby is, but I'm found him somewhere, somehow. I've got to know how much I care. I'm never looking for my baby. The reason he should go, and he the sins he had said before, and now oh, oh, so sad. And I can think he's coming back, coming back. I need too much lying, wasted too much time. Thank you.
He never did me wrong. I was the one, the one and one of all. And now I'm born so bad. I don't even think he's coming back, coming back. I live too much lying, wasted too much time. Now I'm here and crying. I be around the world and I can't find my baby. I don't know when, I don't know why he's gone away. I don't know where he can be, my baby, but I'm gonna find him. Be around the world and I can't find my baby. I don't know when, I don't know why he's gone away. I don't know where he can be, my baby, but I'm gonna find him. Teşekkürler, çok sağ ol. Lazio Stanfield repertuarından All Around the World seslendi. Benim uşaqlıq illərimin mahnısı, mahnı mənə təsdiq elədi ki, gör nə qədər çoxdandır ki, mən bu həyatda yaşayıram. Rilaya, mən bilirəm ki, Eurovision mahnı müsabiqəsinə həvəsin var və bir neçə dəfə, iki dəfə, necə deyirlər, seçimlərə gəlmişsən. Bu il necə, bəxtivi sınamaq istəyirsən mi? Niyə soruşuram? Çünki bu cəmiyyətdə və tamaşaçılar arasında belə bir maraqlı bir sorğu keçirəm özüm üçün. Hərdən birdən soruşuram ki, kimi görsün? Deyirlər ki, Rilaya daha hazır görünür insanların gözünə. Yəni, Rilaya bir çoxlarının nisbətən daha çox hazırdır Avrovizyon səhnəsində. Sən necə, bu il bəxtivi sınayacaqsan mı? Deməli, bu, indi, ha, indi. Bu anda, bu anda mən fikirləşirəm ki, mən hələ hazır deyiləm və çünki çox iş aparmaq lazımdır gələcəkdə və məncə mən amma bu sual gözləməzdim herhalda. Məncə bu sual mən istəyirəm. Zaradan soruşmaq. Zara, necə fikirləşir? Doğrudan Rilayanı daha çox layiq görürlər, çox adam. Mən belə deyim, keçən il mən Rilayaya dedim ki, getmə. Getmə. Bir ildə hazırlaş sonra get. Hə. Qatılma, çünki sən hazır deyilsən. Əslində mən onu bir potensial iştirakçı kimi görürəm. Çox adam görür ona görə. Və ancaq istəmə bir onun prodüseri kimi istəməzdim ki bu il qatılsın. Niyə görə? Çünki istəyirəm ki tam şəkildə özünü tapsın, həm musiqi janrında, həm daha yaxşı hazırlasın özünü. Sonram qatılsın. Çünki hələ yaşı çox azdır. Bu bir rəsmi cavab qəbul oluna bilərmi? Yəni bu il seçimlərdə siz varsınız yoxsa yoxsunuz? Rəsmi deyə bilmərəm. Deyə bilməsən. Ha, demək hər şey ola bilər. Hər şey ola bilər əlbəttə ki. Ola bilsin ki, bir ayın içində belə özünü yaxşı hazırladı. Sara, biz gecikmirik. Yox, heç yerə gecikmirik. Vaxtımız var hələ belə, rahat. Misal üçün, Safuranı seçəndə bizdə mart ayın 8-də seçmişdik onu, ya 12-sində. Safuran seçəndə bir ay hazırladı. Mart ayın 4-də seçmişdik onu.
Yəni ki, hələ vaxt var, problem yoxdur. Bu il aynı səs seçiləcək, bilirik heç olmasını. Hələ bilmirik, amma bu yaxınlarda bilinəcək. Nəsə, maraqlı işlər gözlənilir, yoxsa? İnşallah gözlənilir, niyə də yox. Hər il amma keçən ki, uğursuzluğa görə mənim misal üçün özümə də şəxsən irad bildirirlər. Sən keçən ki, uğursuzluğumuzu nəyə bağlayırsan? Səncə, niyə biz 22-ci, 23-cü olduq? Mən belə deyərdim. Əslində, keçən il mən proses içində olmadım. Aha. Sadəcə bir gün sən olduğun müziflər heyətin üzvü oldum. Deyə bilərdim ki, keçən il gördüyümüz kimi Avropanın zövqü biz sadəcə onu... Saqqalı olanlara daha çox meyilli idilər. Biz sadəcə onu tapa bilmədik. Tapa bilmədik. Yaxşı ki, o şəkildə tapmamışıq. Rilayadan daha bir mahnı gəlir, sonra da biz işimizi davam edirik. Meet you downstairs in a bathroom world. You're out of sleeves in your skeleton shirt. You say, what did you do with him today? And sniff me up like I was tangled rain. Cause you're my fella, my guy. Help me on stella and fly. Bye. Like I knew I would.
Bravo Fusion Band and Relia. Mən inanmadım Relia deyəndə ki, you know I'm no good. İnanıram ki, belə deyil. Çox yaxşı bir xanımdır. Zəhra Bədəlbəyli, Relia Fusion Band bugün belə bir fərqli, maraqlı və istedadlı gənclərlə efir oldu. Bir-bir sağ olaşın tamaşaçılarınızla. Murad, çox sağ ol ki, bizi dəvət elədin. Bizim üçün çox xoş oldu və çox xoş gün oldu bugün. Minnətdaram, belə desə. Və Relia nə deyəcək? İstəyirəm demək sənə sağ ol. Sən də sağ ol. İstəyirəm yenə də verilişə gəlir. Təşəkkürlər, təşəkkürlər. Relia'nın bir dənə xüsusi bir cəhəti də var. Cəhət demək olar da buna. Relia hər zaman çox cazibədar libaslarda olur. Tamaşaçılar onu səhərdə dört gözlə izləmək çalışır. Mən xahiş edirəm, növbəti görüşümüzdə biraz daha fərqli səni görmək istəyir. Ekstravagant olacaq. Hə, hə, hə. O, mən seçimlərdə o Beyoncé digər ifaçıların stilinə yaxın bir şey gözləyirik səndən. Çünki mən bilirəm ki, sən səhnəni coşdura bilirsən. Əziz dostlar, bu məqamda bir sağolaşırıq. Sonda sizə Relia'dan daha bir mahnı təqdim olacaq. Biz niyə hamıza yoxsa? Çünki klip gəlir. Baxın, musiqisi Giviyə sözləri. Sən yazmışsan sözlərini. Rus dilində mən yazmışam. Azərbaycan dilində kim yazıb? Azərbaycan kim yazıb? Biz axtarırıq o adamı. Biz o adamı axtarırıq. Givinin yazdığı yeni bir mahnı dostu yazır. Və yeni bir klip. Baxın, Relia oxur sizin üçün. Sağ olun, salamat qalın.